Qarabağ döyüşlərində itkin düşmüş hərbiçilərin yaxınları artıq 24 saatdır Ermənistan Müdafiə Nazirliyini mühasirədə saxlayır. Müsavat.com erməni mediasına istinadən xəbər verir ki, nazirliyin binasının giriş-çıxışı tam qapadılıb. Əməkdaşlar binanı tərk edə və ya içəri daxil ola bilmirlər. Həm piyada, həm də avtomobil yolları vətəndaşların nəzarət altındadır. 8 apreldə səhər saatlarında başlayan aksiyanın gedişində etirazçılarla danışıqlar aparmağa cəhd edilsə də mənası olmayıb. Hətta əraziyə çoxsaylı polis qüvvələrinin gətirilməsi və təhdidlər də nəticə verməyib. Bu gün səhər Müdafiə Nazirliyinin binası üzərində helikopter görünüb. Etirazçılar təxmin edirlər ki, hava nəqliyyatında nazir Vaqar Şak Arutyunyan ola bilər. O ya işə gəlib, ya da binanı tərk edib.